Sabahınız xeyirli, uğurlu olsun. Sonuncu iş həftəniz inşallah sizin üçün düşərli olsun deyib Touch Show-ya başlayırıq. Bugün artıq biz cümə gününün sevincini yaşayırıq. Çünki cümə günü gələndə artıq mən özüm hiss eləməsəm də bizim musiqiçilərimiz hiss elətdirir. Elə sevinciyə düşürlər, bilmirəm qarşıda istirahət günləri olduğuna görə, yoxsa nəysə şənbə bazar günləri gözəl nəysə işləri olduğuna görə. İndi özlərindən soruşarıq. Görək onların hansı işlərinə görə belə sevincli olurlar ki, bütün ekran qarşısında əyləşən tamaşaçılarla birgə bizimlə, mənimlə də bu sevinci bölüşürlər. Musiqinizdən söhbət gedir ki, doğrudan da siz şux başlayanda insanın könlü açılır. Sabahınız xeyir olsun. Bədi rəhbər olanda nə olar? Verin, imkan yaradın, qoy uşaqlar da danışsın. Buyursunlar. Yaxşı. Özləri danışmaq istəmir, hə? Şənbə bazar toylarımız var. Hə, ona görə, hə? Elə fikriniz maddiyyatda olsun. Demirsiniz ki, yəni ki, biz həmişə belə oluruq, həmişə xoş əhval ruhiyyədə oluruq. Biz əgər belə əhval ruhiyyədə olmasaq, onda tamaşaçılara bu sevgini, bu məhəbbəti necə keçirəcəyik? Toy da gözəldir, hə? Eh, nə deyirəm, yaxşı, bugün biz ancaq elə bir gözəl mövzuya toxunmuşuq ki, gözəllikdən danışacaq, gözəllik haqqında məsləhətlər verəcək, ona görə də artıq ötən gündən anonslar getdiyinə görə ekrana yaxın əyləşin, əgər suallarınız olsa da sizin 022-264-1212 nömrəsi ilə bizim canlı yayımımıza qoşula bilərsiniz. E-mail poçt ünvanımız isə touchshow@kapestv.az vasitəsilə verilişimizə dəvət ala bilərsiniz, gəlib burada istedadınızı bizimlə və bütün Touch Show tamaşaçıları ilə bölüşə bilərsiniz. Mən deyirəm, mövzumuzu açıqlayım, sonra keçim qonaqlarımıza. Çünki yəqin ki, siz bizi qonaqlarımızı təqdim edənə qədər, sponsorumuzu təqdim edənə qədər kağız qələmlərinizi hazırlamalı olacaqsınız. Bugün, dedim, gözəllikdən danışacaq, gözəllik haqqında mövzulara toxunacaq və dəri xəstəliyindən danışacaq. Elə xəstəliklər var ki, insanı narahat etməklə yanaşı, həm də çox çirkin görünür. Bu xəstəliklərdən biri də göbələk xəstəliyidir. Göbələk xəstəliyi haqqında deməli bizimlə öz məsləhətlərini vermək üçün, sizinlə paylaşmaq üçün deməli Firdovsi İlham, oy üzr istəyirəm, Əfqan Abdullayev qonağımız olacaq. Mikrofonu zəhmət olmasa verin mənə. Sabahınız xeyir olsun, xoş gəlmisiniz. Necəsiniz? Aha, yaxşı olun və hər zaman gözəl məsləhətləri ilə xanımlara düzdür. Haradasa həmişə bir mövzu qoyuruq, ancaq mövzudan kənara da çıxırıq, çünki bizim tamaşaçıların zəngini nəzərə alırıq suallarını cavablandırmaq üçün. Zita xanım əhatəli şəkildə həmişə öz məsləhətlərini verir. Zita xanım, sabahınız xeyir olsun. Necəsiniz? Sabahınız xeyir, çox sağ olun, yaxşıyam. Yəqin ki, doğrudan da günləri siz qonaq seçimində heç də yanılmamısınız. Çünki mənə elə gəlir ki, gözəl olmaqdan ötürü ilk öncə insanın dərisi sağlam olmalıdır. Sağlam olmaqdan ötürüdür. Yəqin də hər kəs üzü xəstələnə də bilər, problem də yarana bilər. Mütləq və mütləq dermatologa müraciət eləməlidir, kosmetologa müraciət eləməlidir. Və bu günləri bizim hər kimimizin dəvəti ilə, yəni yazın gəlişi ilə, havaların belə kəskin dəyişməyi ilə, yəni hər kəsdə böyük bir dəyişikliklər dəridə əmələ gəlir və biz çalışarıq ki, efir vasitəsilə də olsa, az da olsa hər bir insanlara ümumiyyətlə dəyərli məsləhətlərimiz verir. Bəli, yazda gözəl görünmək üçün, xanımlar üçün yəqin ki, sizin dəyərli maskalarınız olacaq, ağardıcı maskalarınız. Doğrudan da ən çox bizim tamaşaçıları maraqlandıran o ağardıcı maskalar olur ki, indi hansı məhsullardan istifadə etmək lazımdır, hansı meyvə tərəvəzdən istifadə etmək lazımdır ev şəraitində. Mən bilirəm ki, indi sizi xanımlar müraciət edəndə siz haradasa özünüzün hazırladığınız kremlərdən istifadə edirsiniz. Ancaq bizim fikrimiz odur ki, evdə oturan təmbəl xanımlara nələrisə buradan çatdıraq ki, heç olmasa əllərinin altında olan meyvə tərəvəzdən, bitkilərdən istifadə edərək özlərinə qulluq etsinlər. Çünki mövsüm dəyişdikcə insanın dərsi də dəyişir, dəriyə qulluq da dəyişir. Hər zaman baxımlı olmaq üçün isə daim özünə qulluq etmək lazımdır. Bir daha da Tacirə xanım, düzdür, bunu deyirsiniz ki, evdə oturan xanımlar, yəni özünə biraz az vaxt ayıran qadınlardan söhbət gedir. Ümumiyyətlə, bütün problemləri ev şəraitində, yəni tərəvəzlə, meyvə ilə heç cürə aradan götürmək olmaz. Bunlar unutmalıdır. Əgər bizim dərimizdə, yəni doğrudan da bir narahat bir problemlər əmələ gəlibsə, mütləq həkimə müraciət eləməlidirlər, mütləq kosmetologa müraciət eləməlidirlər. Ondan sonra da, yəni bunun yaranmasını biləndən sonra, yəni biz buradan verdiyimiz məsləhətlər o deməkdə ölkə ilə kiminsə üzündə böyük bir problem var, məsələn, onun
narahat eləyən yaralar var. Məsələn, o deməkdir ki, biz bu məsləhətləri veririk, ev şəraitində bu olmalıdır. Bütün xanımlara aiddir, bu ümumiyyətlə bütün insanlara. Yəni hər kəsdə problem yarana bilər. Ciddi problem varsa, əlbəttə, ciddi problem. Əgər artıq da qaşınma varsa, onu məsələn narahat eləyən bir hallar varsa, hətta o yerəcən olur ki, qızdırmalar olur, hətta özlərini pis hiss eləyirlər. Mütləq də o deməkdir ki, biz elə bir meyvə tərəvəzindən bir dənə maska deyək, bunu çəksinlər ya dərisinə, ya üzlərinə. Yox, biz həmçə söylüyürük ki, yəni problemsiz insanlar üçün, o qədər də ciddi problemi olmayan insanlar üçün biz maskalar veririk ki, artıq 17-16 yaşından dəriyə qulluq etmək lazımdır. Qidalı maskalar, qidalandırıcı maskalardan istifadə etmək lazımdır ki, haradasa müəyyən yaşa çatdıqdan sonra onun keyfiyyətini özümüzdə görəcəyik. Və rəngarəng gözəl musiqiləri ilə bugün bizim qonağımız Firdovsi İlhamoğlu olacaq. Buyurun. Sabahınız xeyir, xoş gəlmisiniz. Sabahınız xeyir, çox sağ olun. Mən fürsətdən istifadə edib bütün tamaşaçılarımı salamlayıram. Çox sağ olun. Əla, deyirəm ki, bir az sonra gözəl bir musiqinizlə salamlayarsınız. İnşallah. Çünki elə başlayan kimi problemdən başladıq. Ancaq indiki zamanədə min dərd var, min bir əlac. Sadəcə heç bir şeyi problemə çevirmək lazım deyil. Bütün nə əlimizə iş alırıqsa alaq, ümid etməliyik ki, bunun sonunda istədiyimiz nəticəni əldə edəcəyik. Sadəcə biz mövzumuzu əvvəldən açıqladıq ki, sizin də əgər problemləriniz varsa, buyurub efirimizə zəng vura bilərsiniz. Gözəl bir musiqi gələcək, ancaq bizim sponsorumuzun təqdimatından sonra. Mən bilirəm ki, bütün problemləri kənara qoymaq lazımdır. Gözəl bir şeylər haqqında fikirləşmək lazımdır. Nə haqda fikirləşə bilərik? Fikirləşirik ki, biz istədiyimiz gözəl bir əşyanı necə əldə, asan yolla əldə eləyə bilərik? Bunun ən asan yolu Altum'dur. Yaxınlaşırsınız iri marketlərdən birinə, kiçik bir bağlama Altum alırsınız. Bu kiçik bağlamaların içərisində hətta çox kiçik kuponlar var. Çox kiçik kuponlar vasitəsilə siz isə böyük hədiyyələr qazana bilərsiniz. Televizor, soyuducu, DVD, paltar yuyan, saç qurudan, saç ütüləyən fen, elektrik çaydan, soba, kiçik xalça, mətbəxtə istifadə etmək üçün bıçaq, şüşə qab dəstləri. Ən böyük hədiyyələrdən isə siz avtomobil və qızıl üzük qazana bilərsiniz. Əlavə məlumat almaq üçün daha çox Altum sifariş edib çox hədiyyə qazanıb, qazandığınız hədiyyələri əldə etmək üçün isə 055-874-7070 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Və hər gün burada biz ləzzətli kokteyl hazırlayırıq. Kokteylin tərkibində istifadə etdiyimiz meyvələrə görə isə Gəncə şəhəri Şah İsmayıl Xətai keçmiş Heydər Əliyev prospektində yerləşən Megastora təşəkkür edirik. Siz də gedin alış-verişinizi Megastordan edin. Ailəniz üçün ən dadlı, ən ləzzətli xörəkləri hazırlayın. Gözəl bir musiqi deyirəm bizim qonağımızdan gəlsin. Buyurun.
Azərbaycan. Yaşa, yaşa, yaşa Azərbaycan. Yaşa, yaşa, yaşa Azərbaycan. Yaşa, yaşa, yaşa Azərbaycan. Yaşasın. Çok sağ olun, əla. Deməli, Əfqan bəy, haradasa göbələk xəstəliyi dedikdə insanın yadına ayaqlar düşür. Ancaq biz bilirik ki, göbələk xəstəliyi tək ayaqlara məxsus olan xəstəlik deyil. Bəli, göbələk xəstəliyi ümumiyyətlə orqanizmin istənilən orqanlarını zədələyə bilir. Ancaq dermatoloq kimi biz onun dəridə, dırnaqda və saçda olan formalarını öyrənirik. Ən çox ayaqda rast gəlir göbələk xəstəlikləri. Bu da onunla bağlıdır ki, ayaq daim qapalı şəraitdə olur, tərləməyə meyilli olur və uzun müddət, yəni ayaq geyimləri istifadə olunduqda və nəmli, tərli dəridə artıq orada patogen olan o törədicilər üçün şərait yaranır ki, dəridə göbələk xəstəliyi əmələ gəlsin. Bu yerləşmə sahələrindən asılı olaraq klinik əlamətlərinə görə, yəni o zahiri əlamətlərinə görə bir-birindən fərqlənirlər bunlar. Həm də bunlar zədələdikləri orqanlara görə fərqlənir. Göbələklər üzr istəyirəm, doktor. Buyurun. Elə göbələklər var ki, bunlar ancaq dərini zədələyir. Amma müəyyən növləri var ki, tükləri və dırnaqları zədələyirlər. Buna görə də bunlar, yəni törədiciləri baxımından da bir-birindən fərqlənirlər. Burada zədələnmə dərəcəsindən asılı olaraq, yerləşməsi nahiyəsindən asılı olaraq və xəstəliyin hansı mərhələdə olmasından asılı olaraq ona uyğun da müalicə təyin olunmalıdır. Və yəni müalicəsi olaraq, də deyəsən uzun gedən xəstəlikdir. Hə, çünki insanlarda belə bir fikir var ki, bu göbələk xəstəliyi müalicə olunmur. Yəni bu düz fikirdir, yoxsa necə? Fikir deyəndə burada məsələni biraz başqa cürə təhlil etmək lazımdır. Yəni necə? İstənilən xəstəliyə yanaşanda xəstələr orada məsələn işdən azad olunmağı, müəyyən vaxt ona ayırmağı, ümumiyyətlə deyək, ev şəraitində müalicə olunmağı nəzərdə tutur. Amma dəri xəstəliyi dedikdə buna ayaqüstü elə bir ki, sağlam bir xəstəlik kimi baxırlar. Bəli. Ona görə fikirləşirlər ki, bunu elə yəni işi davam elətdirməklə də, yəni evdə yatmamaqla da müalicə eləmək olar. O baxımdan proses uzanır, xəstəlik biraz çətinləşir. Əgər digər xəstəliklər kimi bunu da belə deyək də, indi stasionar şəraitdə müalicə getmir, yəni ambulator şəraitdə, yəni ev şəraitində və belə deyək, çarpayı vəziyyətində olmayan hallarda müalicə gedir. Bununla da bağlı orada müəyyən etaplı müalicələr getməlidir. Ayrıca burada əsas məsələ yerli müalicədir. Yəni, həmin nahiyyə sürtmək üçün istifadə olunan dərmanlardır. Bu dərmanlarda formaları baxımından bir neçə deməli, vəziyyətdə olurlar. Yəni, qatılıq baxımından. Məsələn, pastalar var, məlhəmlər var, kremlər var. Yəni, əvvəlcə onun hansı mərhələdə olduğu da, göbələyin hansı tipdə olduğu müəyyənləşməlidir. Məsələn, ola bilsin ki, göbələk, məsələn, quru göbələk adlanır və yaxud da ki, su verən göbələklər olur. Yəni, bax, bu quru göbələkdir, sulu göbələkdir. Bunları necə arid eləmək lazımdır? Arid eləmək bilədik, məsələn, ona məsələn, mütəxəssis baxanda. Yəni, ilkin əlamətləri necə olur ki, mənə elə gəlir ki, ilkin əgər təsir göstərsək həmin xəstəliyə, sonra onun heç qarşısını almaq da çox asan olar. Əlbəttə ki, istənilən halda xəstəliyin birinci profilaktikası, əgər önəm verilirsə, heç xəstəliyə yer qalmır. Əgər xəstəlik nə vaxtdan başlayır, o vaxtdan ki, orqanizmin immun sistemi artıq xəstəliyə qarşı mübarizə edə bilmir, onda xəstəlik başlayır. Və o anda da müalicə istər-istəməz çətinlik törədir. Məsələn, tutaq ki, ayaqda göbələk varsa ilkin əlaməti hardan başlayır? Barmaqlar arası büküklərdən. Xüsusən də 3-cü, 4-cü, 5-ci barmaqlar arasındakı büküklərdə zəif, məsələn, pişməcə əlamətləri, qızartılar, xüsusən, məsələn, tutaq ki, çatlar və ya sıyrıntılar şəklində əmələ gəlir. Sonradan proses get-gedə böyüyür, məsələn, barmaqların üst nahiyələrinə, sonra ayaqlarının yan tərəflərinə, ayaq tacı nahiyəsinə, ayaq altına yayılır. Və bunlar quru formada olduqda buna yerli müalicə üçün xüsusi yumşaldıcı, yəni keratolitik bizona dərmanlar deyilir. Bunlardan istifadə olunur. Xüsusən də məlhəmlər şəklində. Çünki məlhəmlər daha dərinə nüfuz eləyirlər. Məsələn, proses xronika hal alırsa, burada pastalardan istifadə eləmək lazımdır. Çünki onlar nisbətən səthi təsir göstərirlər. Əgər, məsələn, tutaq ki, dəri quru vəziyyətdədirsə, burada məlhəmlər üstünlük təşkil edir. Əgər, məsələn, yağlı dəridirsə, kremlərə üstünlük vermək lazımdır.
Sonra məsələn ilkin başlanğıc vəziyyətdə isə burada cellərdən və lasyonlardan istifadə etmək lazımdır barmaqlar arası büküşlər üçün. Çünki büküş nahiyələrində kremlər və mazlar demək olar ki, orada xüsusi bir durğunluq yaradır və bişməcəni biraz da artırırlar. Məsələn, lasyonlardan başqa koldu kremlər var. Onlar yağlı və ya sulu şəkildə hazırlanma məsələn variantları var. Yəni mütləq dermatoloqa müraciət etmək lazımdır. Yəni ev şəraitində bəs necə ilkin əlamətlər gələndə onun qarşısını almaq mümkündür, yoxsa necə? Burada ilkin nə olmalıdır? İlkin birinci istənilən halda hər gün ayaq işdən sonra yuyulmalıdır. Aha. Və yuyulmaqla yanaşı müddətləri qurulanmalıdır. Əgər o nəm saxlanılırsa, bu deməkdir ki, artıq orada şərait yaradılır ki, orada göbələk törəciləri artıb çoxalsınlar. Çünki onlar istənilən halda dəridə varlar, olurlar və nəm şəraitdə, ümumiyyətlə rütubətli iqlim şəraitində olan yerlərdə onlar onsuz da artıb çoxalırlar. Və dərinin tamlığı, bəli, əgər dəri məsələn uzun müddət maserasiya edir, yəni pişməcəyə məruz qalırsa tamlığı pozulur və yaxud da ki, dərinin belə deyək də səthi çox hamar və belə sığallı vəziyyətdə olanda onlar orada artıb çoxalmağa imkan tapırlar. Ancaq əgər müəyyən bir sıyrıntı, cızıq əmələ gəlirsə, artıq onlar koloniyalar şəklində orada çoxalırlar. Və onların xüsusi belə deyək də qurğuları var ki, dərini deşərək dərinin daha dərin qatlarına doğru yayılıb artıb çoxalırlar və belə deyək ki, xəstəlik üçün onlar üçün lazım, bəli, çox əlverişli şərait yaranır. Gözəl də olmasa əlverişli şərait yaranır. Əlverişli şərait yaranır, çünki bəli. Onların yayılması üçün həm də keçicidir, hə, tez bir zamanda keçə də bilər. Əlbəttə ki, burada məsələn ayaq geyimləri əgər müştərək istifadə olunursa onun vasitəsindən yoluxa bilər, tox ki, hamamlar vasitəsindən, hovuzlar vasitəsindən. Bütün bunlar haqqında keçək fasiləmizə fasilədən sonra davam eləyərik. Yazık olsa
sağ olun. Xatırladım ki, bugün dəri xəstəliklərindən danışırıq. Ən əsası isə göbələk xəstəliyinin üstündə dayanmışıq. Əgər sizi də narahat eləyən hər hansısa bir sualınız olsa, buyurub 264-12-12 nömrəsinə müraciət eləyə bilərsiniz. İndi keçək Zita xanıma. Görək, Zita xanım bəs dermatoloqla qarşılıqlı hansı xəstəliklərlə işləyir müraciət eləyən müştərilər deyim də, xəstələr deyim. Xəstələr deyəndə insanlar biraz ağır qarşılayırlar. Yox, müştəri də demək olmaz. Yəni problemi olan insanlara İnsanlar, danışır. Onu elə xəstələr deyək. Hə, xəstələr olan, deyək ki, qoy diqqətli olsunlar. Belə baxsaq, hər bir xəstəliyi də var. Ancaq hər xəstəliyin əlacı da var, vaxtında müraciət eləsələr. Bu günləri bir daha da, yəni biz belə seçilmiş qonaqlardanıq, dermatoloqla kosmetoloqun bu günləri bir yerdə iştirakı. Mən çox gözəl başa düşürəm, çox, çox gözəl deyiriz, anlayıram. Yəni dermatoloqa müraciət edin, bu gün dəvət eləmişik. Bəli, bilirsiniz, ümumiyyətlə bütün xəstəliklərin, bütün problemlərin yaranmasına ilk öncə insanlar müraciət eləməlidirlər dermatoloqa. Və məsələn, bayaqdan biz göbələk xəstəliyindən həkimimiz danışır. Göbələk yəni çox keçici bir xəstəlikdir. Hətta bizdə hər kəsdə o olmasa da, biz özümüzü çox qorusaq da, amma elə cüzi elə xırdalıqlar var ki, biz özümüzə o xəstəliyi sala bilərik. Məsələn, ev ayaqqablarından biz heç kimin ayaqqablarından istifadə etməməlidir. Hətta əmin olsa ki, bu evdə, bu ailədə özündən başqa, ailəsinin nümayəndələrindən başqa heç kim yoxdur. Hər kəsin özünə aid olan şəxsi ev ayaqqabları olmalıdır. Onun özü də keçici bir vasitədir. Məsələn, hansısa bir geyimlərdən yenə də, hətta biz üzümüzü, məsələn, yuyuruğu demək olar, məhrəbadan istifadə edirik, dəsmallardan istifadə edirik, özümüzü quruluyuruq. Heç kim onu qarışdırmalıdır. Hər kəsin özünün şəxsi bu əşyaları olmalıdır. Göbələk xəstəliyinin yəni müalicəsi də, yəni onun hiss olunması, hər kəs onu özlüyündə hiss olunur. Ancaq mən istəyirəm, göbələkdən doktorumuz, həkimimiz danışdı. Mən istəyirəm, daha da problemli bir xəstəlikdən söhbət edəm. Yəni, yəqin ki, həkim də mənlə razılaşar. Psoriaz deyiləm. Psoriaz nədir? Çünki şəxsən mən kosmetoloqam, mənə çox qadınlar müraciət edir. Əksəriyyət xanımların saçların dibində hardasa o qızartılar, o kəpəhlənmə, o qaşınmalar. Mən əlbəttə məsləhət görürəm ki, siz mütləq və mütləq dermatoloqa. Dermatoloq, yəni dəri həkimidir. Bəzi insanlar dermatoloqdur, ginekoloqdur, kosmetoloqdur. Onları düz ayırt eləyə bilmir. Ancaq dermatoloq sırf dəriyə aid olan bir həkimdir və mütləq onun yaranmasını bilə ondan sonra o əgər məsləhət görərsə siz kosmetoloqa müraciət edərsiniz. Bəli, keçməli. Amma bəli, elə şeylər var ki, daxildən o müalicə olunmalıdır. Yəni ola bilər ki, heç ona kosmetoloq qarışa da bilməz o xəstəliyə. Bunu sırf dermatoloq müalicə eləməlidir. Məsələn, mən dediyim saçda olan o problem, yəni psoriazdır, sebariyadır. Bəzən deyirlər ki, məndə belə kəpəhlənmələr var və qaşınırlar, ya suludur, ya qurudur. Mütləq və mütləq dermatoloqa müraciət etiləyəndən sonra, ondan sonra ev şəraitində biz hansısa üsullarla, yəni köməklik eləmək vasitəsilə bunu apara bilərik. Hətta üzdə yaranan o ləkələr dediyimiz ləkələr, məsələn, bugünkü vaxtda, yəni bugünləri ən ağrılı xanımların yəni yaz aylarında ləkələrin tündləşməsidir, yəni qaralmasıdır. Bunu aradan necə götürmək lazımdır? Yenə də elə bir ləkələr var ki, istəyirəm, yəni necə götürmək lazımdır haqqında danışarsınız. Telefon bağlantımız var Gəncədən qoşaq sonra. Buyurun. Alo, sabahınız xeyir olsun. Alo. Alo. Xoş gördük. Sabahınız xeyir olsun. Salam, sabahınız xeyir. Buyurun. Sizi narahat eləyən Pərvanə xanımdır. Buyurun, Pərvanə xanım, eşidirik. Əvvəla salamlayıram qonaqlarınızı da. Tadirə xanım, siz də əvvəl kimi, həmişə kimi çox gözəlsiniz. Çox sağ olun. Sualım elə ikisinədir. Həm həkimə, həm də Zita xanımadır. Buyurun. Doktor, həkimə sualım odur ki, mən 3 il bundan əvvəl ayaq üstü nahiyələrimdə yara kimi deyim, yoxsa tətki mi deyim, belə bir şeylər əmələ gəldi. Mən dermatoloqa müraciət elədim, dəri ilə bağlı. Dalbadal mən müalicələr götürdüm, amma gördüm ki, müalicə qutarandan sonra bu yenə əmələ gəlməyə başladı. Sonradan ya, keçici deyil, çünki evdə uşaqlar, özüm, belə nə bilim, bir-birimizin, ya bacım, ayaqqabılarımızı giyirik, elə bir şey yoxdur. Bu sırf mənim özümdə olan bir şeydir. Axırıncı dəfə gedib müalicə götürdüm, deyil, mən həkimin adını çəkmək istəmirəm. Mənə qayıtdı ki, bu səndə daxili orqanlardan olan bir şeydir, fəsad verir, qaraciyər, öd, bax belə bir şey.
İndi də baxıram ki, bu il uje bir ayaq nahiyəsində yox, üzr istəyirəm. Həm boyun nahiyəmdə, həm də qarın nahiyəmdə bu təpkilər əmələ gəlibdir. Mən indi bilmək istəyirəm, yəni mən bunun üçün daxil orqanlarımı müalicə eləyim, yoxsa təzədən yenə bir dermatolog mənə bir üzr istəyirəm bilən necə deyim, kömək eləsinlər də, nə cür eləyim, başa düşə bilmirəm. Aha, kimə müraciət eləməyinizi bilmək istəyirsiniz? Bəli, hamı müraciət eləyim. Qaraciyərindən şübhələndim də ola bilər ki, bəli, hamiləlik dövründən də, indi Sita xanım adı sualım, üst nahiyələrində deyirlər təpkilər əmələ gəlir, ancaq bu məndə kürək nahiyəsində əmələ gəldi. Elə bil banka qoyulan kimi, xırda-xırda qum dənəcikləri kimi qara nöqtələrdir. Getmir, onu da müalicə eləmişəm. Yəni, dəri üçün, sırf üzdən getməyindir. Mən yenə deyirəm, mən daxil orqanlarımı müalicə etməliyəm. Yoxsa elə dermatologluq, elə dəri nahiyələrimi. Xahiş eləyəm, buna görə bir açıqlama verəm. Aha, təşəkkür eləyirik zənginizə görə, ətraflı sualınıza görə buyurun. Burada bir sual vermək istəyərdik. Xanım onda boy vermədi ki, görəsən xəttədir. O, səpkin ailələrində qaşınma olur, yoxsa yox? Ən vacib, məsələn, bu idi dəqiqləşdirmək üçün. Xanıma xahiş eləyir, təkrar əgər imkan varsa qoşulsun, sualımızı cavablandırsın. Zita xanım, siz ləkələrdən deyərdiniz də həkimin sualının cavabını, yəqin xanım təkrar... Həkim o suala cavab verənə qədər, yəni bu xanım zəhv vurur, bunun bir problemləri var. Həqiqətən də deyir ki, mən çox müalicələr eləyirəm, amma müalicəmi dayandırandan sonra bu yenə də təkrar olunur. Mən o xanımı inandırıram ki, o axıra qədər müalicə olunmur. Əgər o axıra qədər müalicə olunsa, hansısa bir həkim kimliyindən asılı olmayaraq, əgər müalicə zamanı o fərqi görürsə, onu axıra qədər etməlidir. Bir də xanım deyir, yəni bizim ailədə bu heç kimdə keçici deyil. Xanım gözləməlidir ki, bəyəm onun evladında mı, bayısında mı, ailə üzvlərində hansısa, o mütləq keçicidir. Ola bilməz ki, o keçici olmasın. O ki, qaldı, xanım deyir ki, mənim hamiləlik dövründən sonra səpkilər var üzümdə. Yəni səpkilərə deməli, bunun bütün bu problemləri daxili orqanlarında yaranan bir problemlərdir. Yəqin ki, razılaşarsınız da həkim mənlə. Yeri gəlmişkən, görə... xanım artıq xəttədir. Xəttədir, bir dəqiqə mən sualımı... Həkim mütləq, xanım mütləq və mütləq birinci daxilini, qanını yoxlatdırmalıdır, bütün analizlərdən keçməlidir və hansısa bir qərara gəlməlidir ki, bunu hansı üsullardan, üzündə yaranan o səpkilər də onun bədənində yaranan səpkilərindən bağlıdır. Buyurun. Xanım xəttədə əfqanlı. Qaşınma əlamətləri olur həmin o səpkin ailəndə? Qaşınma əlamətləri deyil, ayışıq kimi. Elə bil nətər barmaq kəsilir, orada duzda deyəndə ayışırıq. Ayışıq əlamətləri, qaşınmır. Bəs suluqlar necə? Suluqlar əmələ gəlir, yəni suluq... Suluq yay ərzində, o da istilər belə isti düşür, hə, onda hiss edirəm ki, suluq olur. Burada indi qeyd olunduğu kimi, birinci mütləq qaraciyərin fəaliyyəti öyrənilməlidir. Bununla bağlı qanı, biokimi və analizi, belə klinik analizləri mütləq yoxlanılmalıdır. Bilmirəm, indi onu vermişsiniz, müayinə olunmuşsunuz o baxımdan? Bir dəfə olunmuşam. Bəs orada nəsə bir patoloji aşkar olunub, yoxsa normal olunub? O dərəcədə də yox. Çox dərniyə gedib deyilməz ki, belə güclü nəsə var, amma yüngül elə müalicə götürmüşəm. Çünki o dediyiniz nahiyələrdəki o cür səpkilərin əmələ gəlməsi ümumiyyətlə bir neçə xəstəliklərdə... Qızartılar olur, üstü qabıq şəklində. Dəri elə bir ki, qobutlaşmış vəziyyətdə. Yox, çox da qobut dərəcəyə düşmür. Elə bir qabıq qoyur, qabıq gedir, dəri bir də bərpa olunur, təzdən bir də. Qış mövsümündə o dərəcədə yox, ən çox yayda hiss edirəm. Bir də acı bir şey mi yiyəndə, belə deyim... Bir də hansı hissələrində olurdu, xanım? Hə, indi elə bir olur. Birdən də elə bir ki, üzr istəyirəm, bu nahiyəmdə Elə bir səpkilər, köpəş kimi hiss olunur, birdən boğulma da verir ruma, elə bir içərdə daxil orqanlarım, nəfəs alıb gedən borularım da belə boğur məni. Yox, hiss olunur ki, bunun allergik mənşəli xəstəlikdir. Sadəcə burada təkcə daxil orqanların müalicəsi kifayət olmaz, yetərli olmaz. Həmi yerli, yəni dəri müalicəsi, həm də ki, daxil orqanların müalicəsi müştərək getməlidir. Çünki dəri xəstəliklərin əksəriyyəti ilə daxil orqanların güzgüsüdür, onunla əlaqəli yaranır. Ona görə də Həm daxil orqanların müayinəsi və müalicəsi, həm də yerli müalicə. Gözəl, xanım indi hara müraciət etsin? Birinci getsin qan analizi verməlidir, yoxsa necə? Ümumiyyətlə, birinci qan analizi yox, yenə də mütəxəssis, yəni dermatologa mütləq müraciət eləmək lazımdır. O yenə oradan hara yönəldirsə, o istiqamətdə də davam eləmək lazımdır müalicəni. Çünki indi mən burada ekran vasitəsində görmədən, ümumiyyətlə, dermatologun birinci müayinəsi gözüdür, müalicəsi gözdən başlayır. Çünki biz mütləq gözümüzlə müşahidə edirik. Orada haradasa diagnoz bizim üçün bir 80-90% hallarda müəyyən olunur. Çünki, belə deyək, mütəxəssis, həm də ki, təcrübəli mütəxəssis gözü, çox hallarda diagnozun bir 80-90% demək olar ki, elə nəticəsi deməkdir.
Həm də dəri xəstələrin bir problemi nədir, mən qeyd edeyim ki. Burada hər şey göz qabağında olduğuna görə, istənilən halda hamı cəsarətli olur və görüntüyə görə çox vaxtı səhv diaqnoz qoyurlar. Çünki o xəstələr bir-birindən o qədər oxşarlıq təşkil edir ki, onları bir-birindən ancaq mütəxəssis sayıra bilir. Müəyyən, belə deyək də, həm göz təcrübəsi, həm də orada müəyyən məlumatı. Aha, siz artıq gözünüzlə baxdıqdan sonra hansı tipi lazımdırsa o tərəfdən, bəli, o yöndən göndərirsiniz ki, sizin xəstəniz müraciət eləsin, aha, hansı tərəfə analiz versin. Məsələn, orada minimum heç olmasa UZI, yəni ultrasəs müayinəsi, qaraciyər, ötkəsi, mədaltı və bütün bu həzm sistemi orqanlarının müayinəsi də lazımdır. Ola bilsin ki, burada, məsələn, sinir sistemində o funksional vəziyyətindən çox şey asıldı. Bir şey də qeyd eləmək lazımdır ki, ümumiyyətlə dəri xəstəliklərində daxili orqanlarda ciddi problemlər olmur. Ancaq funksional pozğunluqlar dəridə müəyyən əlamətlər yaradır. Bu da çox hallarda müayinələrdə həmişə belə bir biz cavab eşidirik ki, sizdə elə bir qorxulu şey yoxdur. Bəli. Ümumiyyətlə qorxulu şey bunlar deyəndə yəqin ki, cərrahi əməliyyatı nəzərdə tuturlar. Hı-hı. Amma qorxulu şey odur ki, artıq bu işin ötəsindən gəlmir orqanlar. Bəli. İşin ötəsindən gəlmirsə orqanlar, artıq onun fəsadları və yaxud da ki, belə deyək də, yan təsirləri dəridə üzə çıxır. Və bu baxımdan bu şeyə xüsusi diqqət yetirmək lazımdır ki, orada hər halda müayinələrdə hər hal ciddi yox, zəif belə dəyişikliklər baş verirsə, bu demək ki, artıq onlarla, yəni daxili orqanlarının dərinin ciddi bir xəstəliyə artıq yol açılır. Bəli, ona görə də vaxtında başlanğıcı qoyulur. Müdaxilə etmək lazımdır həmin xəstəliyə. Təşəkkür edirik zənginizə görə. Siz bir dermatoloqa müraciət etməlisiniz. Artıq dermatoloq sizi yönləndirəcək ki, hansı analizləri vermək lazımdır. Buyurun Zita xanım, davam eləyək. Mən həkimin sözünü davam eləmək istəyirəm ki, bəli, o analizlər belə göstərə bilər ki, yəni ciddilik yoxdur. Ciddilik o deməkdir ki, ciddilik yoxdur. Yəni bu müalicə də oluna bilər. Yəni buna vaxtında biz müalicə etsək, məsələn mən bıyaqları pigmentasiya haqqında, ləkə haqqında danışıram. Onlar da ilk öncə dermatoloqa müalicə eləməli, müraciət eləməlidirlər. Nədən? Çünki bəzən görürsünüz ki, illərlə yığılan, illərlə qalan, yəni bizim daxilimizdə olan problemlərin nəticəsində bizim üzümüzdə yəni o tünd ləkələr əmələ gəlir. Düzdür, yeni yaranan ləkələr, yəni bıyaqları həkimimiz də bunu qeyd eləyir. Bir övür düzdür, efir vasitəsilə ya sifariş vasitəsilə ya telefon zəngi ilə o sualları verirlər. Kosmetoloq mu, dermatoloq mu? Onu görəndən sonra, ona aid olan sualları verəndən sonra, yəni o problemlərin nə ciddiliyində biləndən sonra ona artıq da köməklik eləyə bilər və müalicə eləyə bilər. Məsələn, üzdə olan o ləkələrdən danışaq. Bax, bu zaman artıq da yazın gəlişidir. İstər-istəməz hər bir xanımda əgər illərcə bu olubdur və bunun qarşısını alıbsa, bugünkü gündə üzü təmizdir. Əgər ona meyillidirsə, yenə də yəni ən çox müraciət edən xanımlardan üzdə olan ləkələr onların qarşısını necə almaq lazımdır. Əvvəla, ilk öncə bütün xanımlar bunu bilməlidir. Artıq da havaların belə bugünkü gündə düzdür, biraz soyuq bir zamandayıq biz, ancaq yenə də o 2 gün, 3 gün bizdə o günəşin hərarətindən mütləq və mütləq qoruyucu kremlərdən istifadə etməlidir. Çünki artıq siz o ləkələrə meyillisiniz. Bəli, əgər doğrudan da məsələn bəzən görürük ki, əllərdə ləkələr var, üzdə çoxdan qalmış ləkələr var. Bəli, dermatoloq onu hansısa bir görürsüz asandır, deyirlər ki, heç bir problemi yoxdur. Yəni asan bir üsulla hansısa bir dərmanları siz daxilən qəbul edərsiniz. Xaricdən isə kosmetoloq onu çox bir asanlıqla apara bilər. Mən bir daha da bunu demək istəyirəm Tacirə xanım. Yəni ev şəraitində bəli, mümkündür etmək. Ancaq yeni yaranan ləkələr, təzə düşmüş ləkələr, bunları ev şəraitində inandıram sizə ki, ən gözəl məhsullarla əldə olan məhsullardan maska da etsək, onu çox tez bir halda aparmalıyıq. Ancaq buna baxmayaraq bütün yay uzunu demək olar ki, bax indi mart ayından başlayaraq düz biz sentyabr-oktyabr ayına qədər qoruyucu kremlərimizi heç də əski yetməməliyik. Hətta kimsə istəmirsə, məsələn indi artıq da yay mövsümü gəlir, çimərliyə gedirik, dağa gedirik. Biz mütləq və mütləq qoruyucu kremləri əski yetməməliyik. Və krem seçimində, yəni o krem üzərində yazılır SPF 50, SPF 60, SPF 70, 100-ə qədər. Məsələn, bəzi kosmetoloqlar özləri o kremləri hazırlayırlar. O SPF-i biraz artıq eləyirlər ki, yəni o ləkələrin yaranmasına səbəb olmasın. Mütləq bu kremlərdən, əgər o ləkələr varsa, axşam zamanı ağardıcı kremlərdən istifadə etməlidirlər. Ağardıcı krem, əgər siz mağazalarda kremlərdən istifadə edirsinizsə, üzərində belə retinol, yəni vitamin A
olan kremlerden istifade etseniz o çok güzel. İndi kimse imkanı yoktu, zamanı yoktu, kosmetologa müraciət eləsin. Yani elde o kremlerden edə bilərlər. Məsələn, mezoterapiyanın özü, əgər mezoterapiyanı askarbin turşusu ilə, askarbinova kislata ilə bir, çünki onun tərkibində vitamin C olduğuna görə, vitamin C də çox tez ağardıcı bir vasitədir. Mezoterapiyanın özünün də çox gözəl fərqi var. Bax, bu zaman ləkələrin aparmasının qarşısını almaqdan ötürü, yəni peeling deyilən bir vasitələr var. Düzdür, onu kosmetoloji kabinetlərdə kosmetologun özü etməlidir. Əgər onu yenə də imkanı yoxsa, ev şəraitində bütün tərkibində turşu olan meyvələrdən, hətta məsələn biz götürsək, məsələn 2 xörək qaşığı limonun suyundan və 3% periksə əlavə eləsək və bir cunanı belə biz isladaraq onu üzümüzdə bir 5 dəqiqə saxlayırıq və hər dəfə təkrar eləyərək onun özü də çox gözəl bir ləkə aparan bir vasitədir. Ancaq bunu deyim ki, bu quru üzə aid olan deyil, quru üzə də aid ola bilər. Çünki çox quruducu bir vasitədir. Periksin özü də 3% periksin də özü quruducu bir vasitədir. Limonun şirəsi də quruducu. Dərisi olanlar quru dərisi bunu edəndən sonra, yəni artıq da biz elə bir mövsümdə yaşayırıq ki, yəni çiyələkdir, meyvələrin yeni çıxan vaxtlarıdır. Sadəcə bir 3 dənə çiyələyə götürsünlər, əssinlər, biraz xama əlavə eləsinlər, biraz da kəsmi əlavə eləsinlər. O maskanı yuyandan sonra, götürəndən sonra o maskanı, o biri maskanı, yəni tərkibində çiyələk olan maskanı üzümüzdə 20 dəqiqə saxlayandan sonra biz üzümüzü yuyarıq, yəni o quruluğu bərpa eləyirik. Yəni o quru üzdə edə bilər, yağlı üzdə. Amma yağlı üzdə elə insanlar var ki, elə sevirlər ki, biraz üzlərin qurutsunlar. İkinci maskanı etməyə bilərlər. Amma ləkələri çox gözəl aparan bir vasitədir. Bir də mən bunu təkrarən deyim ki, bəzən efir vasitəsilə, ya məsələn mənə müraciət eləyən xanımlara, məsələn maskaları deyirlər ki, o 3 dəfə elədim, kömək eləmədi. Bir maskanın fərqini görməkdən ötürü, Tacirə xanım, onun azı bir 10 gün, 15 gün dalbadal biz onu etməliyik ki, fərqini görək. Aha, həm də təsiri olsun. Təsiri olsun. Çünki bu ləkələr bizdə bir günlük ləkələrdir. Artıq da bu bizim dərimizin demək olar ki, ikinci qatında, üçüncü qatında da belə açıq dildə deyək. Bu üzdə, tək üzdə deyir, elə üzdə olsa bunu bir skrapla da təmizləyə bilərik, skrapla da gedə bilər. Yəni bu xanımlar ki, əgər qarşısına məqsəd qoyublarsa ləkələrdən azad olsunlar, hansısa bir vasitədən bir uzun müddət istifadə etsinlər. Və sizi inandıram ki, bax mən istər indi dediyim məsləhətin heç bir kimya bir vasitələri yoxdur, nəyəsə ziyanı yoxdur. Xeyri olar ki, ziyanı olmaz. Məsələn, cəfərinin özü çox gözəl bir vasitədir, ağardıcı bir vasitədir. Düzdür, onu düzgün qaydada etmək lazımdır. Hətta ondan lasiyonlar düzəltmək olar. Bugünkü gündə məsələn cəfərini xırda-xırda doğrayırıq. Yarım stəkan götürək cəfərini, üzərinə də 2 stəkan qaynar su tökürük. Heç qaynatmaq da lazım deyir. Onu qaynar suya tökürük, ağzını bağlayırıq, o özü çökür. Bir 15 dəqiqədən sonra, 20 dəqiqədən sonra onu süzürük. İnandırıram sizi ki, siz üzünüzü gündə 2 dəfə, 3 dəfə onunla silsəniz, nə qədər ləkələrinizin bozarmasına siz diqqət yetirərsiniz. Çox sağ olun Zita xanım. Dəvət etdiyimiz qonaqlarımızın məsləhətlərinə fasilədən sonra qayıdacağıq. Saçlarını yol
merhamet etmiyor gözün yaşına. Sen sorun arama boşu boşuna. Ölürsem mezarımın başına. Çok sağ olun. Deməli, Əfqan bəy, deyirəm biraz da bu dırnaqda yaranan göbələklərin danışaq. Çünki göbələk insanların o qədər zəif yeridir ki, yəni sağalmaz bir xəstəlik kimi də məşhurdur ki, bu xəstəliyin əlacı yoxdur, sağalmazdır, müəyyən müddət müalicə eləyirik, sonra yenidən yaranır. Buyurun. Dərinin göbələk xəstəliklərinin içərisində dırnaq göbələkləri xüsusi yer təşkil eləyir. Yəni, müalicə baxımından bunlar daha qəlizdirlər. Çünki artıq dırnağa nüfuz eləmiş göbələyin törədiciləri oradan onları kənarlaşdırmaq üçün bir neçə yol var. Ya daxili müalicə vasitəsi ilə və yaxud da ki, yerli müalicə vasitəsi ilə. Daxili müalicəyə o vaxtı biz müraciət edirik ki, dırnaqların çoxu zədələnmiş olsun. Yəni, ayaqda və əldə olan 5-6 dırnaq zədələnməlidir və həm də bu total zədələnmə deyilər. Yəni, bütün dırnağı əhatə eləməlidir. Çünki bir və ya iki dırnağın zədələnməsi üçün orqanizmə daxildən göbələ əleyhinə preparatların verilməsi o qədər də məsləhətli sayılmır. Çünki bunların həm də yan təsirləri var, qaraciyər yüklənir. Ona görə də məsləhətdir ki, nəzərə alınsın ki, yəni proses nə dərəcədə yayılıb. Ona görə də ilk olaraq dermatoloq burada birinci müalicə taktikasını seçməlidir ki, göbələyin müalicəsi hansı istiqamətdə geçsin. Əgər çox yayılmış forma olarsa, yaxşı olar ki, həm yerli, həm də daxili. Çox yayılmış formada olanda bütün əl və ayaq dırnaqlarını nəzərdə tutursunuz. Yoxsa, məsələn, bir ayağın bir dırnağında var, məsələn, götürək və dırnaqda artıq nə baş verir? O haqda xahiş edərdim, sonra müalicə metoduna keçərdik. Dırnaqda birinci nə baş verir? Əvvəla dırnağın rəngi dəyişməyə başlayır, onun qalınlığı dəyişir. Yəni, dırnaq ya nazilir, kövrəlir və yaxud da ki, qalınlaşır, cobutlaşır. Sətinin, belə deyək də, bütövlüyü dəyişir, yəni nahamar olur, qırışlı olur. Aha. Əlavə, məsələn, qırıntılı ola bilir. Burada həm dırnaqların kənarlarından proses başlaya bilər, həm də ki, dırnaq əti, yəni dip tərəfindən başlaya bilər və yaxud da ki, yan tərəflərdən başlaya bilər. Həmçinin dırnaqda biz çox rast gəlirik ağ ləkələr. Bunlar da göbələklə bağlı olan ləkələrdir. Xırda ağ ləkələr sonradan böyüyüb total, yəni bütün dırnaq yatağını əhatə eləyə bilirlər. Dırnaqlarımızın üzərində olan ağ ləkələr, bəli, adi belə götürək ki, heç onu biz ciddi qarşılamırıq ki, ağ ləkədir düşüb, yəni bəli, keçər gedər. Aha. Xal-xal vəziyyətində olur. Xal-xal vəziyyətində, yəni bəli, heç yəqin ki, diqqətimizi çəkməz ki, bu keçər. Yəni biz öyrəşmişik ki, üzr istəyirəm, sözünüzü kəsək, göbələk xəstəliyi olanda hardasa qaşıntılar olmalıdır və ya biraz o sulu, necə deyə, yaralar əmələ gəlməlidir. Yəni bunların tipini müəyyənləşdirmək lazımdır. Ümumiyyətlə dırnaqda demək olar ki, heç bir subyektiv əlamət, yəni qaşınma ya göynəmə, başqa əlamətlər vermir. Sadəcə burada proses lal geçsə də, yəni göz qabağında olan prosesdir. Ona görə ilkin olaraq başlamış bu prosesi mütləq dermatoloqla məsləhətləşib vaxtında müalicə götürmək lazımdır. Əgər əl dırnaqlarındadırsa, nisbətən yüngül müalicə gedir. Çünki burada dırnaq yatağından dırnağın ta kənarına qədər dırnağın o böyümə müddəti qısa olur. Yəni, haradasa bir 2 aya qədər, 3 aya qədər çəkirsə, orqanizmə nasıl olaraq, ayaq dırnaqlarında bu proses xeyli vaxt istəyir. Ona görə də burada müalicə nə cür təyin olunur? Yəni, dırnaq yatağından dırnağın ta kənarına qədər, dırnağın böyümə müddəti proses başa çatana qədər daxilə müalicə qəbul olunmalıdır. O da göbələk əleyhinə olan preparatlardır. Burada indi baxır o göbələyin növlərinə. Burada məsələn, kandida növü ola bilər və başqa rubromikoz daha çox yayılmış növlərdir. Bunlardan da asıl olaraq müalicə taktikası seçilir.
Bəs bu ayaq dırnaqları biraz əlavə eləmək istəyirəm. Yəni əlavə eləyənə qədər zəhmət olmasa kokteyllərimizdə götürün. Yavaş-yavaş kokteyllərimizin dadına da baxın. Siz buyurun. Kokteyllərimizin dadına baxana qədər mən də kokteylimizin tərkibini deyim Zita xanım. Bəli, siz sonra, deyin, sonra mən əlavəmi eləyim. Sonra aha əlavənizi eləyərsiniz. Deməli qonaqlarım üçün ləzzətli kokteyl hazırladım. Buyurub dadınıza dadına baxın. Çünki bunu baxmaq üçün hazırlamamışam. İçmək üçün hazırlamışam. Həm də ki tərkibi yəni ki ölməsin. Deyir kokteyli hazırlayan kimi bir neçə dəqiqədən sonra içmək lazımdır. Yoxsa artıq içsəz də bəli, onun faydasını görməyəcəksiniz. Deməli bir ədəd portağal, bir ədəd banan, bir ədəd kivi, bir ədəd alma, bir ədəd alma armud. Bunların şirəsini çıxardıqdan sonra blender vasitəsilə qarışdırdıq və bizim çox ləzzətli, enerji verən kokteylimiz alındı. Siz də hər səhər qalxan kimi qalxın, idmanınızı edin, özün üçün ləzzətli bir kokteyl hazırlayın, sonra duş qəbul edin. Qəlyanaltı etdikdən sonra isə gününüzə uğurlu davam edin. Və bizim sponsorumuz. Bütün insanlar mən bilirəm ki, hətta bizim Touch Show tamaşaçıları da yəqin ki, Altumdan çox hədiyyə qazanıblar. Daha da çox hədiyyə qazanmaq istəyirsinizsə, davamlı Altum almağı almağa davam eləyin. Qoy belə deyim. Bu Altumların içərisində baxırıq ki, çox kiçik bağlamalar, həm ləzzətli tumlardır, həm tumu yeyirik, həm də böyük bir hədiyyə qazanırıq. Televizor, soyuducu, DVD, paltar yuyan, elektrik çaydan, saç qurudan, saç ütüləyən fen, soba, kiçik xalça, mətbəxtə istifadə etmək üçün bıçaqlar, şüşə qab dəstləri və ən böyük hədiyyələrdən isə siz avtomobil və qızıl üzük qazana bilərsiniz. Daha çox Altum sifariş edib, daha çox hədiyyə qazanmaq üçün, qazandığınız hədiyyələri əldə etmək üçün isə 055 874 7070 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Çox sağ olun. Buyurun Zita xanım, əlavələriniz var idi. Sizin kokteylinizə aid bir dənə kokteyl demək istəmirəm. Bayaqları reklamdan əvvəl mən pigment ləkələri haqqında danışanda yəni istərdim ki, bunu davam edəm. Ancaq kokteylin zamanında bunu demək istəyirəm. O insanların ki, üzündə pigment ləkələri var. Ümumiyyətlə hansı meyvədən, tərəvəzdən ehtiyat etməlidirlər? Birinci deməli yer kökü, ondan az istifadə etməlidirlər. Sonra buraq Azərbaycan dilində çuğundurdan az istifadə etməlidirlər. Bir də sitrus meyvələrdən nədən? Çünki biz onu daxilən istifadə edəndə bizim ləkələrimizin daha da tündləşməsi ilə rastlaşırıq. Bəli. Yəni kokteyl edən bir zaman, yəni ləkəsi pigment olan xanımlar bunu nəzərdə saxlamalıdır. Üç elə bir meyvə var, tərəvəz var ki, onlar daha da çox o ləkələrin rəngini tündləşdirirlər. Əlavəm də buydu, həkim göbələkdən danışdı. Əlbəttə, mənə elə gəlir ki, elə bir xanım yoxdur. 99% xanımların əksəriyyəti dırnaqlarına çox gözəl qulluq edirlər və salonlara müraciət edirlər. Göbələyin özü də keçici bir vasitədir. Buna görə də biz öz sağlığımızı, öz gözəlliyimizi qorumaqdan ötürü ona çox diqqət yetirməliyik. O yerdə biz elə bir xidmət almalıyıq ki, biz narahat olmayaq ki, orada məsələn steril varmı, yoxmu. Çünki dırnağa qulluq, yəni manikürə, yenə də təkrarən deyirəm, 99% xanımlar manikürə istifadə edirlər. Hamısının özünün əşyaları olmalıdır, hamısının özünün qayçıları, hamısının özünün bütün əşyaları olmalıdır ki, onlar manikürdən istifadə edəndə öz əşyalarından istifadə etsinlər. Çünki ola bilər ki, onun özü də bir keçici bir vasitə olsun. Çünki göbələk çox yayılmış bir xəstəlikdir bugünkü gündə və çox tez bir zamanda çox tez yayılır. Mən bunu demək istəyirdim Tacirə xanım. Yəqin ki, həkim çox də məndə məsləhətləşər. Biz hər kəsimiz özümüzü, sağlamlığımızı, gözəlliyimizi özümüz qorumalıyıq. Qorumaq üçün həmişə diqqətli olmalıyıq. Həmişə diqqətli olmalıyıq. Yəni bizim biraz əvvəl Zəfron tamaşaçımız bax adi söylədi ki, məndə əlamətlər var. Əlamətlər deyəndə artıq aşkarda bir uca əlamət yox, bəli, əlamətlər var. Ancaq deyir evdə hələ ki heç kimə keçməyib. Nə yaxşı keçməyib bə həkim? Ona görə keçməyib ki, orada o yoluxucu xəstəlik deyil yəqin ki. Hə, yəni göbələk xəstəliyi deyil. Ancaq göbələk xəstəliyi olsa mütləq keçər, hə? Yox, mütləqlik orada şərt deyil. Ola bilsin ki, hansı nahiyədə yerləşməsindən asılı. İnsanların immunu yüksək olanda o xəstəliyi tez qəbul eləmir. Amma o insanlar ki, immunları zəifdir, onlar yəni hər bir bax məsələn adicə götüründə kimsə xəstələnib, soyuq dəyibdir. Elə insanlar var ki, onunla ünsiyyətdədir, o xəstələnmir. Amma elə insanlar var ki, baxırıq vücudu da böyükdür, nəm çəkisi də böyükdür. Ancaq immunu o qədər zəifdir ki, kimsə onun yanında bir dəfə askırsa, üskürsə, o da elə də xəstələnə bilir.
İndi onun ailəsi ola bilər ki, həkim demiş, o elə bir infeksiyon keçici bir xəstəlikdir. Ancaq xanım saydıqları ilə belə razılaşaq, nə bilim, həkim mənlə razılaşar yoxsa, orada yəni infeksiya olmayan bir şey yoxdur. Çünki o yayılır, o qaşınır, o görürsüz suluq atır. Amma indi təsadüfən də keçmir onlara. Allah eləsin, heç keçməsin. Amma çox ehtiyatlı olmalıdır. Çünki o keçən bir zaman özünün narahatçılığından çox onun evladı da narahat olacaqdır. Aha. Hər kəs görürsüz ki, Tacirə xanım, biz belə də həyatda götürək də görürük. Məsələn, də elə bir insan yoxdur ki, çivzə çıxmasın, elə bir insan yoxdur ki, yəni zamanından, vaxtından asılı. Yenə də özümüz ehtiyat edirik ki, amandır, biz onu nə heç kimə keçirdə bilək və onun qarşısını alaq ondan ötürü ki, bu yayılmasın. Hər bir xəstəlik yayılır. Əgər onun qarşısını almasan, ona düzgün müalicə etməsən, mütləq və o yayılan bir xəstəlikdir. Çox gözəl zəngimiz var. Deyirəm Zəhlə davam eləyək. Çünki onsuz da bizim suallarımız çoxdur. Cəmiyyətdə yaşayırıqsa, onsuz da cəmiyyətlə əlaqədə oluruqsa, o cəmiyyətdən gələn sualları biz burada veririk ki, hardasa bizə baxan insanlar da bizdən verdiyimiz məsləhətlərdən ən azından özləri üçün nəyisə bir şey götürsünlər. Göbələyin yaranma, ayaqda yaranmasının səbəblərini dedik. Ancaq mən istəyirəm ki, saçda da göbələklər olur. Zəngimizdən sonra o haqda danışaq. Alo, sabahınız xeyir olsun. Alo, sağ olun. Xoş gördük. Necəsiz? Sağ olun, çox sağ olun. Yaxşı olun, buyurun. Çox sağ olun. Alo. Bəli, biz sizi eşidirik. Buyurun, sualınızı verə bilərsiniz. Alo, mən həkimə sualım var. Aha. Mən dərə 6, harada bir ay olar qonaq getmişdim. Onun Rumyanasını sifətimə çəkdim, o da sifətimdə səpişiklər əmələ gəldi. Onu da indi mazda çəkirəm, nə ağrıramsa getmirəm. O nədən ola bilər? Buyurun Zita xanım. Yox, qonaq gedib, yəqin ki, hə, hər ikiniz də cavab verə bilərsiniz. Problem deyil, aha, buyurun. Problem deyil, cavab verərik. Yəni, xanım əmindirmi? O rumyana çəkəndən sonra bir dəfə elə rumyana çəkməyindən onun üzündə səpkilər əmələ gəlir. Xanım, ondan əvvəl... Ondan qabaq siz... olub mu bu səpkilər? Yox, yox, ondan əvvəl heç nə olmuyub. Ha, məhz əmlik çəkdikdən sonra sizdə o səpkilər yaranıb. Yəni, ondan sonra, haradasa bir iki gün sonra qaşıntı oldu. Bu yəqin ki, yerli qıcıqlanma nəticəsində olub, kontakt dermatit deyirlər. Belə bir təşkilər əmələ gəldi. İndi ondan dərdə getmir sifətindən. Ona bir məsləhət verin, nə ara, nə tər eləyək, mazdan. Biz bir-birimiz necə gözəl, mən xanıma bunu məsləhət verə bilərəm ki, yəni, əgər səpişik varsa, əgər görürsüz qıcıqlanma varsa, əgər narahatçılıq varsa, efir vasitəsində sizə veriləsi o qədər suallar var ki, istər dermatoloq tərəfindən, istər kosmetoloq tərəfindən, mənə elə gəlir ki, heç də çətin deyil həkimə müraciət eləyəsiniz. Çünki əgər o artıq 2 aydır getmirsə, onun bir başqa bir fəsadları var. Belə efir vasitəsilə heç cür ona məsləhət vermək olmaz. Çünki əgər o qaşınırsa, əgər o iltihab varsa, deməli o Tacirə xanım müalicə olunmalıdır. Bəs Zita xanım, yəni ki... Bu sonradan yaranıb və hanım da deyir ki, yəni əmlikdən istifadə etdikdən sonra ev şəraitində nəsə bir şey məsləhət verərdiz xanım edərdi. Əgər onun nəticəsini verərəm, görməsə, verərəm. Sonradan yenə həkimə müraciət etsin. Xanım desin, üzü yağlıdırmı, qurudurmı? Xanım xəttə deyil axı. Xanım xəttə olsa, çünki bilirsiniz, elə şeylər var ki, axı, quru üzə aiddir. Deyirəm, xanım xəttə yoxdur. Mən elə gəlir ki, əgər bu yayılırsa, əgər bu çoxalırsa, bu yağlılıqdan nəticəsi ola bilər. Xanım çalışsın, biraz o səpki olan, ona heç bir mazidar əksinə kömək eləyə bilməz. Əgər üzü yağlıdırsa, o səpki onu çəkirsə, daha da çox artırmağına köməkli eləyir. Xanım biraz qurudurucu vasitələrlə, məsələn, nədən götürsün? Məsələni fasilədən sonra deyərik. Nə tez fasilə olur? Hə, vaxt elə də tez gedir ki... Thank you.
yavaş yavaş gece geçer, gece geçer ya. Hiç bilmiyorum nece geçer, gece geçer ya. Seni durup düşündüysem, sağ olun Firdevsi Bey. Zəngimiz var Bakıdan. Qoşaq sonra xanıma məsləhətlərimizi verərik. Alo, sabahınız xeyir olsun. Sabahınız xeyir Tacirə xanım. Xoş gördük. Necəsiz? Çox sağ ol. Tacirə xanım, mənim sualım həkimədir. Buyurun. Salam həkim. Əleyküm salam. Mənim oğlum 20 yaşı var. Dodağında belə uçuq var idi. Uçuq heç nə də eləmədi, nə qaşınmır, nə heç nə də olmur. Amma qapqara yanıqdır o dodağın, ona neyinə fəhk edər? O dodaqda uçuq ümumiyyətlə çox hallarda soyuqlamadan ya da stresdən sonra yaranan xəstəlikdir. O virus infeksiyalı xəstəliklərdən sayılır. İndi ola bilsin ki, qaralmağı, bəlkə də o sağalmağa doğru gedir. Çox quru vəziyyətdədir, yoxsa? Alo. Bəli, işdirəmək. Deyirəm, o qara... Qurudur, həkim, heç nədə yoxdur. Qub qurudur, bir dənə ancaq ki, qaralıqdır. Yox, qaralmağından qorxmaq lazım deyil. Neçə müddətdən sonra qaralma baş verdi o səfkidən sonra? Elə söyüqladı həkim, sonra bəli, heç uçuq zad dolmadı elə. Bir gün elə qəsildən baxdı ki, qaraldı. İki, hər iki, alt üst. Yox, alt üst qaralmağı artıq o deyirsiniz uçuqdan sonra olur, o başqa şeydir onda. İki dodaq əgər alt üst qaralıbsa, yəni rəngi tüntləşib də belə deyək, yoxsa? Dodağın yara yerləri tüntləşibdir, yara olan yerləri dəqiqləşdirə bilmirik. Yəni dodağın özündədir, yəni o seyirli qişa deyir, yoxsa dodağın üst və alt tərəflərindədir? Üst, üst, alt tərəf.
tərəfindədir, həkim? Üst və alt tərəfindədir, alt Yəni xaricdədir, hə? Yəni dodağın üst hissəsindədir. Siz zəhmət olmasa televizorun səsini biraz aşağı eləyin. Onda mən belə başa düşürəm ki, əgər o da tüntüləşmə gedirsə, o ikinci-li infeksiya deyirlər, streptokok mənşəli. Onunla bağlı ola bilər ki, dəridə qıcıqlanma nəticəsində o cür ikinci-li reaksiya, pigmentasiya mələ gəlib dəridə. Onun üçün də yenə də dermatoloqa müraciət etmək lazımdır. Çünki belə mən belə baxmadan belə çətinlik çəkir onu deməyə. Sadəcə siz ora ancaq yerli belə kompres, spirt kompreslər ya da bor kompresdən istifadə edə bilərsiniz. Yəni nəticəsi yaxşılığa doğru getsələ o cür də müalicəni tamamlamaq olar. Təşəkkür edirik zənginizə görə spirt vasitəsilə kompresdən istifadə edə bilərsiniz. Əgər yaxşılığa doğru getsə, dodağın rəngi açılsa, deməli bunun yaxşı bir nəticəsi Bəli. Olacaq. Yox, əgər rəngi açılmasa, deməli mütləq bir mütəxəssisə, dermatoloqa müraciət etmək lazımdır. Zita xanım, siz məsləhətlərinizi verəcəksiniz. Mən Bəli. Də istəyirəm öz məsləhətimi verim ki, çünki əlbəttə ki, insanlar hər şeyi sevirlər. Həm sağlam olmağı sevirlər, həm gözəl görsənməyi sevirlər. Özü də biraz tənbəldilər. Həm Siz niyə görə bu xəstəliklərin vuruşmaq üçün, xəstəliklərlə vuruşmaq üçün mütəxəssisə müraciət etməyə də tənbəllik eləyirlər. Ancaq tənbəllik eləmək lazım deyil. Qoçaq olmaq lazımdır. Qoçaq olsanız həm sağlam olacaqsınız, həm qüvvətli olacaqsınız. Altum alsanız isə siz hədiyyə qazanacaqsınız. Bu altumların kiçik olmasına baxmayın. Görürsünüz, kiçikdirlər, ancaq çox böyük hədiyyələrlə zəngindir. Televizor, soyuducu, DVD, paltar yuyan, saç qurudan, saç ütüləyən fen, xalça, mətbəxtə istifadə etmək üçün bıçaq dəzləri, şüşə qab dəzləri, ən böyük hədiyyələrdən isə avtomobil və qızıl üzük qazana bilərsiniz. Daha çox altum sifariş edib, daha çox hədiyyə qazanmaq və qazandığınız hədiyyələri əldə etmək üçün isə 055-874-7070 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Və qonaqlarımız üçün bugün hazırladığımız kokteylin tərkibində istifadə etdiyimiz meyvələrə görə Gəncə şəhəri, Şah İsmayıl Xətai prospekti, keçmiş Heydər Əliyev prospektində yerləşən Megastora təşəkkür edirəm. Və bütün şəhərimizə gələn qonaqlarımıza, musiqi işlərimizə də məsləhət görürəm ki, gedin alış-verişinizi oradan edin. Mən danışanda siz nə işarə edirsiniz, Müşfiq bəy? Demişəm ki, mən danışanda işarə eləməyin. Onsuz da mən işarədən anlamıram. Çox sağ olun. Əla, Firdovsi bəy, sizin yəqin ki, heç bir dəri probleminiz yoxdur, hə? Musiqiləriniz gəlir, dinləyirik, qulağımızı sevindirirsiniz, ürəyimizi şənləndirirsiniz. Deyirəm, bəlkə hansısa bir probleminiz var, bax, həkimlərimiz buradaykən müraciət eləyə bilərsiniz. Xeyr, Allaha çox şükür ki, yoxdur elə bir problem. Bugün hər kəs öz işi ilə məşğuldur, hə? Siz gözəl musiqilərinizlə, həkimlərimiz məsləhətləri ilə. Mən də ara sıra düzdür sualları verirəm, hətta telefon bağlantılarımızı da qoşuram ki, hansı ki, indi yenə də bir telefon zəngimiz var. Qoşaq mən sonra... Sürətlə sizə keçid alacağım. Xanımın sualını cavablandıracaq. Yəqin xanım da səbirsizliklə gözləyir. Bu arada xanım kağız qələmini saxlasın ki, yəni burada deyilən məsləhətləri qeyd etsin. Ağdaşdan zəngimiz var. Alo deyək. Yəni dedim. Alo. Alo. Sabahınız xeyir olsun. Xoş gəldik. Salam, sabahınız xeyir. Necəsiniz? Salamlayıram. Çox sağ olun. Sizi də salamlayıram. Çox gözəl görünürsünüz. Çox sağ olun. Buyurun. Mənim sualım Zita xanımadır. Aha, buyurun. Bu yaz gələn vaxtı xanım, mənim üzümdə səpkilər olur. Ona ev şəraitində müalicə istəyirəm. İndi verdiyimiz məsləhət elə səpkiyə aid məsləhətdir. Əla, təşəkkür edirik zənginizə görə. İndi Zita xanım səpki üçün gözəl məsləhətlərini verəcək. Buyurun. Sizdən əvvəl xanım zəhv vurmuşdu. Üzündə yaranan o səpkilər neçə zamanda da getmir. Ancaq düzdür, onun dediyinə görə kiminsə demək olar fırçasından istifadə eləyibdir, ondan yaranıb da. Yenə də fərq etməz yaranması nədəndirsə, yəni səpkini aradan ev şəraitində necə götürmək lazımdır. Yəni indiki zəngə də aiddir mənim verdiyim əzəm. Əvvəl aptekdə 3%-li perikis var. Tacirə xanım. Bəli. Onu birinci zəng vuran xanıma aiddir. Aha. Bu 3%-li perikisi, heç nədən narahat olmasın, düzdür. Perikis ola bilər ki, bir gün, iki gün biraz qıcıqlandıra bilər, ancaq sonra qıcıqlanması keçər. Yəni perikisin özü də hardasa infeksiyanın qarşısını alır. Əgər infeksiya varsa, onu da demək olar ki, tamamlayır.
Bir neçə dəfə gündə pambığı biraz istatsın, 3% perikislə. Bu yanağında olan o problemləri ki var, səpkisi var, orada onu bir 5 dəqiqə saxlasın, sonra götürsün. Yəni ondan sonra yumağa ehtiyac yoxdur. Birdən də mən maska demək istəyirəm. Yəni satışda biz çox gillərdən istifadə edirik maskalarda. Amma satışda belə bir gil var, çöhrayə gil yazılıb üstündə. Yəni bu ikinci zəngə də aiddir, xanım onu yaza bilər. Yəqin ki, bütün mağazalarda var onlardan. Çöhrayə gili götürürük, məsələn 2 xörək qaşığı çöhrayə gili götürürük. Biraz ona deməli isti su əlavə eləyirik, biraz da limonun şirəsini əlavə eləyirik. Və bunu maska şəklində biz səpki olan yerlərə mütləq onu saxlayırıq 20 dəqiqə, ondan sonra da yuyuruq. Əgər üzümüz qurudursa, bu ondan sonra biz hər zaman işlətdiyimizi özümüzə aid olan nəmləndirici kremdən istifadə edə bilərik. Hətta bayaqları mən Cəfəridən danışdım. Məsələn, Cəfərini çox xırda-xırda biz doğrayandan sonra, ona deməli biz biraz, əgər üzünüz sizin düzdür, demək olar ki, əgər yağlıdırsa, yumurtanın ağını yaxşı çalırıq o Cəfəriyə və səpki olan yerlərə onu qoyuruq. Həmi səpkinin yerləri qalmır, çivzələrin yeri qalmır. Həmi də ki, o ləkələrin getməsinə çox gözəl bir vasitədir. Mənə zaman verildiyi üçün vaxtım var, istəyirəm bir iki dənə maska deyəm. Mən istəyirəm ki, yəni tək ümumiyyətlə maska deyəndə biz onları nəzərdə almırıq. Mən çox istəyərdim ki, əgər kimin üstündə səpki var, problem var, mütləq dermatoloqa, kosmetoloqa müraciət eləsin. Ancaq normal üzü, yəni bu vaxtı yaz aylarında bizim üzümüz daha da çox qurulur. Təkrar yaranırsa da, Zita xanım, bəli. Çünki siz hər zaman burada maskalar söylüyorsunuz. Əgər o maskaları etdikdən sonra təkrar səpkilər yaranırsa, onda mütləq artıq onu aşkaramaq lazımdır ki, görək bunun nədən yaranır, səbəbi nədəndir, əsas səbəbi aşkar olunmalıdır. Ona görə də dermatoloqa müraciət Dermatoloqa yəni müəyyən müddət bilirsiniz, azala bilər. Xan, bizim elə yaş dövrümüz var ki, yəni keçid dövründə, yəni hər bir ana, hər kəsimiz başa düşürük ki, bəli, bu zaman bizdə istər oğlanlarda, istər qızlarda yəni səpki ilə rastlaşırıq. Bunu belə özümüzü belə sakit eləyirik, bu keçid dövrüdür. Ancaq yenə də o keçid dövründə də, əgər biz vaxtında, əgər onlar çox böyük iltihabdadırlarsa, əgər biz onu vaxtında müalicə eləməsək, o heç cürə öz-özünə gedən deyil. Və ki, get-gedə onlar daha da çoxalır, daha da iltihablaşır. Dəri altında infeksiyalar olur. Mütləq, yəni bir günləri siz dermatoloqu dəvət eləmişsiniz. Əgər bizim belə bir ciddi bir problemlərimiz varsa, hətta kosmetoloqa müraciət etməmişdən əvvəl mütləq dermatoloqa müraciət eləməlidirlər. Nə üçün? Çünki onun yaranma səbəbini istər-istəməz mən sizi inandırıram ki, bütün dermatoloqlar özləri öz diaqnozlarını qoyandan sonra bunlar mütləq deyirlər ki, artıq siz kosmetoloqa gedə bilərsiniz. Çünki kosmetoloq da mütləqdir. Kosmetoloq da yəni elə məsələn elə bir demək olar ki, prosedurlar var ki, onu mütləq məsələn kosmetoloji kabinetdə kosmetoloq eləməlidir. Amma dermatoloqa gedir, onun analizlərinə baxır. Yəni hər kəsin əgər bir və bu günləri biz burdan dediyimiz maskalar mən yenə də təkrarən deyirəm. Bu gün dediyimiz maskalar yalnız və yalnız problemsiz üzə. Yəni hər kəs istəyir üzünün rəngi gözəl olsun, dərisində qırışlar gecə əmələ gəlsin. Bu dediyimiz maskalar da yəni onlara aiddir. Bu günləri mən istəyərdim bir dənə maska deyəm, yəqin ki artıq da ya fasilədir, hiss eləyirəm ki zamanımız çox az. Var hələ vaxtımıza, buyurun deyə bilərsiniz. Tün meyvə tərəvəzlər, bugünkü gündə hansı meyvə tərəvəzlər, hətta mən de sizə ilk dəfədir bunu, bu maskanı efir vasitəsilə deyirəm. Hətta biz yeni çıxan dərmansız badımcanı da götürsək, qabığını soysaq və onu püre vəziyyətində biz üzümüzə qoysaq, ləkələrimiz çox tez bir zamanda sola bilər. Ümumiyyətlə, bütün meyvə tərəvəzlər, hansındakı kartofun özüdür, məsələn, mütləq ondan maska etməliyik. Dərmansız sadəcə olaraq biz bilirik ki, artıq da havalar isinir. Dərmansız bunlar yetişən bir meyvə tərəvəzdir. Bunların hamısından biz istifadə etməliyik. Çox sağ olun. Deməli, bir az sonra hələ getmirik fasiləyə. Hazır vəziyyət dəstəklə. Hə, mən baxan kimi... Həmişə hazırsınız, hə? Bir dəfə sınayacağım sizi, görüm hazırsınız yoxsa yox. Yəni ümumiyyətlə vaxt çox tez gedir. Ki, bəli? Bugün vaxt çox tez gedir, Tacirə xanım. Əlbəttə, yəqin ki, bu da hansı ki sizin gözəl verdiyiniz məsləhətlərdən irəli gəlir ki, doğrudan da insanlara həmişə, insanların həmişə ehtiyacı var hansı məsləhətlərə, həkim məsləhətinə, kosmetoloq məsləhətlərinə ki, biz də istəyirik ki, arada bir dəvət eləyək ki, siz də gözəl məsləhətlərinizi verəsiniz. Deməli... Hə, nə hazırlamısınız? Mən deməli deyən kimi siz mənə baxırsınız. Yaxşı, keçid almazdan əvvəl deyirəm kokteylimizin tərkibini xatırladaq.
Tərkibində nələr var idi? Kokteylimizin tərkibini dəyişdirmişəm axı. Bir ədəd portağal, bir ədəd banan, bir ədəd kivi, bir ədəd alma, bir ədəd armudun şirəsini çıxardıq və bizim ləzzətli kokteylimiz alındı. Tərkibində istifadə etdiyimiz meyvələrə görə isə Gəncə şəhəri Şah İsmayıl Xətai keçmiş Heydər Əliyev prospektində yerləşən Megastora təşəkkür eləyirik. Şəhərimizə gələn qonaqlara və bütün şəhər sakinlərinə də məsləhət görürük ki, siz də gedin alış-verişinizi Megastordan edin. Çünki Megastordan alış-veriş etsə, siz ən dadlı, ən ləzzətli xörəkləri bişirib ailənizə təqdim edə bilərsiniz. Bizim isə çox qısa fasiləmiz var. Fasilədən sonra qaldığımız yerdən davam edəcəyik. Sağ olun. Hər zaman söyləyirdik ki, kosmetoloqa müraciət edin, sonra dermatoloqa müraciət edin, ya dermatoloqa müraciət edin. Yəni qarşılıqlı işiniz olmalıdır. Bəs hansı həddə qədər dermatoloqun işi olmalıdır? Hansı həddən sonra kosmetoloqun həddi olmalıdır? Yəni ki, proses, müalicə prosesi bu haqda xahiş eləyərdim. Ümumiyyətlə ilkin, yəni profilaktik məqsədlə kosmetoloqların işi daha önəmlidir. Dərdə yaranan problemlər nə ilə bağlı olur? Yəni, dərinin yağlılığı və ya qurululuğu ilə bağlı, nəmliliyi ilə bağlı dərdə ilkin xəstəlik əlamətləri başlayır. Bu, xüsusən də sifət özünü daha bariz şəkildə göstərir. Məsələn, tutaq ki, dəri çox yağlıdırsa, burada tüy follikulları biz deyirik, yəni tüy diblərində və tükün dibinə açılan pi vəzlərində, həmçinin birbaşa dəriyə açılan sərbəst pi vəzlərində müəyyən tıxaclar yaranır. Bunlar baxdıqda qara nöqtələr şəklində ilkin olaraq özünü göstərir bu tıxaclar və həmin deməli pi kisələrində başlayır yağlanma, durğunluq. Bu isə orada infeksiyanın yaranmasına şərait yaradır. Əgər həmin nahiyələr infeksiyalaşırsa, hamının tanıdığı və cənə adlandırdığı demodeks deyilən orada xüsusi deməli saprofit halda yaşayan canlılar var. Bunlar da bu şəraitdən istifadə edib orada çoxalmağa başlayırlar və yerli iltihablar törədirlər. Yəni kosmetoloq işi nədən ibarət olmalıdır? Dərinin belə deyək də yağlılığını tənzimləmək. Əgər çox yağlı dəridirsə, bunun yağlılığını aşağı salmaq üçün müəyyən maskalar və yerli müalicə tədbirləri. Əgər çox quru dəridirsə, dərinin yenə quruluğunu götürmək üçün, ona yağlılığını bərpa etmək üçün müəyyən yenə o maskalar və yerli müalicələr, həmçinin qida, məsələn, pərhizləri hamısı qarşılıqlı və kompleks şəkildə təyin olunmalıdır. Və yaxud da tutaq ki, burada əgər dərdə nöqtəvari ilkin qızartılar varsa, hər hansı bir səbəbdən, orada ola bilsin ki, yenə bu genə əlamətlər, yəni demodeks əlamətlər ola bilər. Bu, müayinə vasitəsi ilə, yəni laborator müayinə vasitəsi ilə təsdiqlənməlidir və dəqiqləşməlidir. Və yaxud da ki, ikinci infeksiya, yəni stafilokok və streptokok deməli, adlanan o infeksiyaların yaranmasından da baş verə bilər. Əgər proses ağırlaşırsa, yəni orada artıq civzə dediyimiz xəstəlik yaranırsa və bunların da yəni müxtəlif klinik ağırlıq dərəcələri var. İlkin olaraq yəni düyüncüklər, sonra irinciklər, daha irin böyük irinlər və biz onun çiban adlandırdığımız hətta furunkul səviyyəsinə belə çatır, absesləşmiş kisələr əmələ gəlirlər. Burada artıq mütləq yerli və daxili müalicə tələb olunur. Bu da əlbəttə ki dermatoloqun işidir. Mən isə fikrimi bildirim, doktorla çox razılaşıram. Bilirsiniz, ilk öncə kiminsə problemi varsa, məsələn, mənə yaxınlaşırlar, kosmetoloqa yaxınlaşırlar. Əgər mən hiss eləyirəmsə, mən o yağlılığımı ya da o quruluğu aradan götürə bilirəmmi və götürməliyəm. Ondan sonra əgər o problemlər biraz ciddiləşirsə, məsələn, mən təklif eləyirəm ki, siz mütləq və mütləq dermatoloqa müraciət eləməlisiniz. Yəni, belə bir qanun yoxdur, elə birinci sizə, ikinci mənə, birinci mənə, ikinci sizə, elə yox. Yəni, hər kəsimizin əlimizdən gələn köməkliyi biz etməliyik və bunu demək olar xəstələrimizmi, bizə müraciət edən insanlar bunu bilməlidirlər ki,
Yəni bu əgər ya kosmetoloq mu, ya dermatoloq mu müraciət eləyirsə ki, məndən sonra sən məsələn o biri həkimə müraciət etməlisən ya kosmetoloqa ya dermatoloqa. Yəni bununla bizimlə barışmalıdırlar. Nədən? Çünki bu problemlər aradan götürülməsə, bayaqları həkimimiz də deyir, yəni bəzən o qara nöqtələr, uqril deyilən, məsələn, yağlı üzdə daha da çox onunla rastlaşırıq. Düzdür, onu dermatoloqun elə bir şəraiti yoxdur ki, onu məsələn çistka eləsin, təmizləsin. Bunu Qarşılıqlı müalicə. Düzdür, elə olur ki, məsələn, dermatoloq ola bilər ki, öz müalicəsindən sonra çox xəstənin ehtiyacı olmasın kosmetoloqa. Elə də ola bilər ki, kosmetoloq onu əgər görürsə, məsələn, nədir onun problemi? Dərindən təmizlənsə yaxşı deyilmi? Bilirsiniz, Tacirə xanım, bu nədən asılıdır? Yəni, bu problemlərin çoxdan qalmamasından. Aha. Əgər o problemlər yeni-yeni yaranırsa, onu çox biz çox bir rahat, tez bir vəziyyətdə götürmək. Məsələn, mənə tutaq ki, kimsə müraciət edir, mən sualım ona, məsələn, deyir, 10 ildir bu ləkələr məndədir, 10 ildir bu səpkilər bundadır. Bunu bir ayda da aparmaq olmaz. Bəli, mən öz müalicəmi edəndən sonra, mənə aid olan müalicəni edəndən sonra, mən artıq, çünki bilirəm ki, bunun fəsadı nə ola bilər, deyirəm, siz mütləq sonrasını dermatoloqa getməlisiniz. Elə də ki, dermatoloq, məsələn, onu müayinə edəndən sonra, artıq da özünün nətərdir, müalicəsini o qəbul edəndən sonra, o təklif edir ki, məsələn, o biri deməli müalicənin davamını kosmetoloq eləməlidir. Olur ki, hətta bax elə bizim birinci zəngimizdən də xanım söylədi ki, qan testi verib, qan testindən sonra həkim söylüb ki, heç bir şey yoxdur. Artıq xanım dayanıb. Dayandıqdan da sonra artıq onun fəsadları yayılmağa başlayıb. Bu o demək deyil ki, təkrar qan testi əgər təmiz çıxdıqdan sonra daxildən heç bir problem əgər yoxdursa, siz dermatoloqa müraciət etməməlisiniz. Deməli artıq dermatoloq da öz işini bilir ki, artıq daxildə bunun orqanlarında heç problem yoxdursa, necə müdaxilə etməli? Dərsində problem var. Ola bilər ki, bilər ki, onun qanında da göstərməsin. Yəni məsələn UZI-dən də keçdin. O fəsadları göstərməsin. Ancaq artıq o xanımın üzü demək olar xəstələnibdi. Problemlidir. O problemi də aradan götürməkdən ötürü mütləq dermatoloqa, kosmetoloqa müraciət etmək. Yəni gözləmək lazımdır. Mənim heç nəyim yoxdur. Heç bir çox şükürlər ki, heç nə yoxdur. Artıq bir fəsadlar yoxdur. Amma dəri ilə bağlı olan, əgər dəridə səpki varsa, deməli artıq da dəri xəstələnibdi. Bunu mütləq və mütləq hər kəsimiz bəli sonuna qədər. Bir də mən bunu da təkrar eləmək istəyirəm Tacirə xanım. Yəni mən də uzun müddətdir Gəncədə çalışıram. Yəni çox insanlar gəlib, yəni müalicəsini də etmişik. Belə üzü problemli olan insanlar bilməlidirlər ki, əgər tutaq ki, bir aya, iki aya, üç aya bu sağalıbsa, keçib gedibsə, amma o problemi üz olduğuna görə biraz bunu davam etməlidir. Davam etməlidir nə üçün? Yəni, yenidən bir də əmələ gəlməsin. O artıq da kosmetoloq ona deyir yenidən ki, bilirsiniz... Yenidən əmələ gəldikdən sonra artıq problem, yəni ki, mütəxəssisdə deyil. Yox, həmin, heç, bəli, mütəxəssisdə problem deyil. Çünki, bax, mən şəxsən mənim yanıma müraciət eləyinizə, mən deyirəm ki, məsələn, siz uzun müddət müalicə olmalısınız. Uzun müddət mənim yanıma gəlməyə ehtiyac yoxdur. Ancaq hər kəs nədənsə istifadə eləyir də. Ona lazım olan losyonlardan mı, maskalardan mı, mazdardan mı? Yəni mən məsləhət verdiyimi eləməlidir. Çünki əgər o üz 5 ildir, 6 ildir bu problemli vəziyyətdə gəzirsə, bu 3 aydan təmiz ola bilməz. O sönür müalicənin təsirindən, verdiyimiz dərmanlardan, maskalardan. Bu sönür. Ancaq o demək deyil. O ola bilər 1 ildən sonra yenə də təkrar olunsun. Yəni problemli necə ki bizim hansısa bir əzələmiz bizi incidirsə, biz elə bir dəfə müalicə almaqla bundan qani olmuruq ki, bir 3 aydan bir də həkimə gedirik, 6 aydan bir analiz veririk. Yəni bunu mütləq və mütləq nəzərdə saxlamalıdırlar. Çox sağ olun, zəngimiz var. Alo, sabahınız xeyir olsun. Alo. Salam. Xoş gördük, buyurun. Alo. Bəli, buyurun. Sabahınız xeyir olsun. Qonaqlarımıza da salamlayıram. Çox sağ olun. Qonaqlarımıza da salamlayıram. Çox sağ olun, buyurun. Bizim sualımız idi qalmadı. Aha. Bizdə saçda yağlanma olur, yağlanma, qaşınma olur. Elə bu hər ikimizə aid olan sualdır. Elə ona əgər sizin saçınızda elə yağlanmaq varsa, elə bir qaşınmaq varsa, deməli sebareya demək olar da. Yağlı sebareya, hə. Yağlı sebareyadır. Bax bizim elə söhbətimiz bu günləri hansısa bir infeksion xəstəliklərə aid olan biri də sebareyadır. O yalnız məsələn o da keçicidir. Siz kiminsə daraqlarından, kiminsə nəyindənsə dəsmalından istifadə eləyə bilərsiniz ya o da sizə hardansa keçibdi. Və bir ola bilər ki, bir balaca çivzə
olubdu, siz onu ya daraqla qaşımısınız, yəni onun yayılmasına səbəb, yəni o dərinin yağlılığından. Yayılıb, vaxtımız çox azdır Zita xanım, üzr istəyirəm, bəs nə etsin? Nə etsin, dermatoloqa müraciət etsin. Mütləq, yəni mütləq bir ev şəraitində deyil, bu mümkün olan işdir. Yoxlanmalıdır, yoxlandıqdan mütləq sonra isə. Mütləq dermatoloqa müraciət etməlidir. Təşəkkür edirik zənginizə görə, bəli, bugün dəvət etdiyimiz qonaqlarımızın doğrudan da dəyərli məsləhətləri oldu. Ancaq görək, yaşamaq gözəldir də, saat 2-də hansı ki yayımlanacaq olası Sona ilə Muradın təqdimatındakı verilişdə onlar nələr hazırlayıblar, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyirli olsun, gününüz aydın olsun, yaşamaq gözəldir bu gündə, maraqlı mövzularla qarşınıza gəlir, diqqətli olun. Bu, nə zamansa kiminsə başına gələn bir problemdir. Söhbət qarın ağrısından gedir, insanın qarını niyə ağrıyır? Buna İş görmək istəməz, ona görə ağrıyar insanın qarını. Eyni zamanda Yaşaman Gözəldir kollektivi çox əla bir aksiya keçirəcək bugün. Yəni bunun anonslarla elanlardan xəbəriniz var və bir daha xatırladırıq. Söhbət ondan gedir ki, Akademik Zərifə Əliyevalı Milli Oftalmologiya Mərkəzinin mütəxəssislərini dəvət elədiyi və Şəklin Mərkəz Rayon Xəstəxanasında insanlar üçün tamamilə ödəyimsiz bir aksiya keçirilir. Bu nədir? İnsanlar gözlərə əgər problemlidirsə, gözlərinə problemi varsa, tamamilə ödənişsiz müayinə olunacaqlar, müalicə olunacaqlar, yeri gəlsə əməliyyat aparılacaq, yəni tamamilə ödənişsiz bu aksiyanı həyata keçirəcəyik. Sizə də uğurlar arzu edirik, siz də bizə uğurlar arzu edin və hələlik deyirik sizə. Görüşərik. Uğurlar, inşallah sizin də məsləhətlərinizdən ekran qarşısında əyləşən bütün tamaşaçılarımız özlərinə gözəl bir, necə deyərlər, məsləhətlər qoy belə deyim, götürərlər. Mən bugünkü qonaqlarımıza təşəkkür edirəm. Çalışdıq ki, bizə ayrılan vaxt müddətində də nələrisə bir şeyləri çatdıraq, ancaq sağlam olmaq üçün özünə qulluq etmək lazımdır. Göbələk xəstəliyi ilə başladıq söhbətimizi natəmizlikdən belə götürək də ən çox yaranan səbəbdə ancaq keçici bir xəstəlikdir, diqqətli olmaq lazımdır. Əlamətini gördükdən sonra mütləq müraciət etmək lazımdır dermatoloqa. Çünki əgər vaxtında müdaxilə etməsək, onun çox pis nəticələri ola bilər, yəni qarşısını ala bilmərik, yəni uzun müddət ola bilər ki, ala bilməyək. Çox sağ olun, təşəkkür eləyirəm. Sağ olun, minnətdarıq. Zita xanım, təşəkkürlər. Zita xanım, vaxtımız da var. Yəni ki, xanımların gözəl olmaq üçün həmişə diqqətli olmağını yəqin edə bilərik. Xanımlara gözəl olmaqdan ötürü yalnız və yalnız özünə qarşı sevgi, özünə qarşı diqqət olmalıdır. Hər bir, ümumiyyətlə tək qadınlara yox, bütün insanlara aiddir bu. Və insanlar öz üzərində hansısa bir çatışmayan bir problem, ona aid olmayan, onu narahat eləyən problemləri görən bir zaman mütləq və mütləq mənəmi, kosmetologamı, dermatologamı, yəni özünə aid olan o problemləri vaxtında aradan götürməyini arzulayıram. Çox sağ olun, Firdosi bəy, təşəkkür eləyirəm. Yəni ki, həmişə bax belə problemsiz olasınız, gözəl səsiniz olsun ki, elə tək sənət haqqında fikirləşəsiniz, heç bir sağlamlıq haqqında probleminiz olmasın. Deyanın, imkan verin, sağollaşım, hələ sağollaşmamışam. Cümə günündə təqdim etdiyimiz sonuncu verilişin, deməli iş gününün sonuncu verilişini təqdim etdik. Ancaq bugünlük mənim işim touch show-da bitir. İnşallah sabah 10:30-da Kulinarın Qazax bölgəsində gözəl bir verilişini təqdim edəcəyik. Baxmağa unutmayın və qarşıdan istirahət günləri gəlir. İnşallah o qədər gözəl arzu etdiyiniz kimi istirahət edəsiniz ki, bazar ertəsinə də əhval ruhiyyəli, ürəyiniz istəyən kimi uğurlu iş günü deyib başlayasınız. Bugün sağ ol deyəcəm, çünki bir də iki gündən sonra görüşəcəyik. Ən son isə geyimimə görə Nizami 23-də yerləşən Dayı Butik Qadın Geyim Mağazasına təşəkkür edirəm. Gözəl bir ifa ilə də bu həftəlik işimizi bax burada bitirdik. Müzik